Sabahdan Nazirlər Kabinetinin 25.12.2023-cü il tarixli qərarı ilə təsdiqlənən nəqliyyat vasitələrinin parklanması görə ödənişin məbləği qüvvəyə minir. İmzalandığı gündən 30 gün sonra, iyulun 26-sında qüvvəyə minən qərarə əsasən, ödənişli parklanma yerlərində nəqliyyat vasitələrinin 15 dəqiqəyəlik parklanması üçün ödəniş tələb olunmayacaq. Nəqliyyat vasitəsi 15 dəqiqədən artıq parklandıqda ödəniş tam məbləğdə hesablanacaq. Nəqliyyat vasitələrinin parklanması üçün saat 22:00-dan saat 7:00-a dəyiləcəkdə həftənin bazar günləri ödəniş tələb olmayacaq. Eyni zamanda fərdi parklanma talonu verilmiş şəxslər nəqliyyat vasitələrini yalnız talonda göstərilən parklanma ərazisində müəyyən olunmuş yerlərdə ödənişsiz əsaslarla saxlayacaqlar. Qərara əsasən nəqliyyat vasitələrinin parklanmasına görə ödənişin məbləği zonalar üzrə müəyyənləşdirilib. Beləliklə parklanmaya görə ödəniş tələb olunacaq. Parklanmaya görə ödənişin məbləği zonaya uyğun olaraq 1 saat üçün 20 qəpikdən 1 manata qədər dəyişəcək.